1959-cu ildə Hollanda böyük həcmdə neft yataqları aşkarladığında təbii qazdan əldə edilən gəlirlər ölkədə guldenin, yəni Hollanda milli pulunun bahalaşmasına səbəb oldu. Hollanda milli pulunun bahalaşması nəticəsində Hollanda qeyri-təbii sərvət ixracatı öz gücünü itirmiş oldu beynəlxalq bazarlarda. Və bunun nəticəsində həm Hollandiyada emal sənayesinin istehsalı, həm də Hollandiyada emal sənayesindəki məşğulluq səviyyəsi azaldı. Və ümumiyyətlə, ilkin mərhələdə biz Hollanda sindromu deyəndə belə başa düşürük ki, təbii sərvətlərdən böyük miqdarda gəlir əldə edilməsi nəticəsində emal sənayesinin geriləməsi.